Növbəti şərqimiz isə Azərbaycanım oy adlanır. Yəqin ki, bildiniz, görkəmli şairimiz, istiqlal şairimiz Almaz Yıldırım'ın Əsir Azərbaycanım şiirindən və həmin şiirə yazılan musiqidən söhbət gedir. Yeri gəlmişkən, bu gözəl nəğmənin bəstəkarı isə xalq artisti, gözəl bəstəkarımız Eldar Mansurovdur. O ki, qaldı Almaz Yıldırıma. Almaz Yıldırım sözün həqiqi mənasında vətənpərvər və vətən yolunda əsil cəfakir şiirdir. O bütün qanı ilə, canı ilə Azərbaycanımıza bağlıydı. Amma hür, azad Azərbaycanımıza bağlıydı. O ki qaldı bəstəkar Eldar Mansurova o vətənpərvəli ruhunda. Bu mövzuda bir neçə gözəl mahnıların, nəğmələrin müəllifi kimi də yadda qalıb. Sözü gedən nəğmə isə 1990-cı ildə yaranmışdı və onun ilk ifaçısı Arzu Rızayev olub. Ondan sonra isə xalq artistimiz, gözəl müğənnimiz Brilliant Dadaşova da bu mahnını ifa etdi və hətta vaxtı ilə ona video çark formasında bir klip də çəkmişdi. Məhz Brilliant xanımın ifasında bu nəğməyə birlikdə qulaq asaq.